Axşamınız xeyir olsun, Radio Space dinləyiciləri, hər birinizi xoş gördük. Şeir mənim üçün verilişində və Vaqif Səmədoğlu həftəsinin 3-cü günündə. Mən Kamal Yaşar və mənim əmkarım Xəzər Süleymanlı yenə də bugün düz bir saat ərzində sizə Vaqif Səmədoğlunun çox maraqlı şeirlərini söyləyəcəyik. Axşamınız xeyir olsun, mən də hər birinizi salamlayıram. Ümid edirəm ki, hər şey qaydasındadır və əsl şeir dinləmək əhval ruhiyyəsi ilə hal-hazırda bizə qoşulursunuz. Və əgər fikirlərinizi bölüşmək istəsəz, 055-255-0104 nömrəsini yazın. Biz də o fikirlərin ətrafında daha maraqlı söhbətlər etməyə çalışaq. Təbii ki, sizin fikirləriniz bizə bir əlavə əhval ruhiyyə verir. Ona görə mesajlarınızı gözləyəcəyik. Və bugün də Vaqif Səmədoğlu şeirlərinin ən gözəllərini seçmişik. Yenə sizə təqdim edəcəyik. Eyni zamanda onun həyatından müxtəlif maraqlı yadda qalan məqamları sizlə bölüşəcəyik. Və gəl burdan həm də deyək ki, bizi ola bilər ilk dəfə qulaq asanlar olsun, ya da Vaqif Səmədoğlunun şeirləri ilə ilk dəfə tanış olanlar olsun. Onlarda hansı təəssüratı oyatdı bu şeirlər, yaxud bu veriliş, onu da bizlə bölüşə bilərlər. Və beləcə biz yavaş-yavaş başlayırıq şeirlərimizə keçid almağa. Və Xəzər, hansı şeirdən, necə bir şeirdən başlayaq, nə düşünürsən? Əslində, Vaqif Səmədoğlu yaradıcılığı çox genişdir. Demək olar, hər mövzu öz əksini tapır Vaqif müəllimin yaradıcılığında. Ona görə istənilən mövzuya keçid edə bilərsən. Bu lirik sevgi şeirlərindən də ola bilər. Baxmayaraq ki, Vaqif sevgi şeirlərinin daxilində də istənilən mövzuya keçid edə bilir. Bir neçə mövzuya toxuna bilir. Amma ümumilikdə belə də bir yaxşı lirik şeirdən başlamaq olar istəsən. O zaman başlayaq. İlahi, yatağın nə sağında, nə solunda, nə bir gözəlin qolunda yatmaq istəyirəm. İlahi, nə söyüd kölgəsində, nə dünyanın ən azad ölkəsində yatmaq istəyirəm. İlahi, dar quyu dibində, qaranlıq nəm içində, işıqlı qəm içində, ağrısız yatmaq istəyirəm. Allah, nə var, nə yox? Məndən nə xəbər var? Gecələri özüm sayaram. Üzümə açılacaq necə səhər var. Bəyənəcəksənmi məni? Bəndəni hansı gözlə görəcəksən? Allah, özüm gəlim, ya kimisə göndərəcəksən? Yenə bir uzaqda şaxta cingildir. O biri uzaqda isti leş salıb əlinə keçəni. Yenə iki qütb arasında qalmışam əlim yaxanda. Qalmışam istidən yana-yana, soyuqdan dona-dona. Gizlət ayın ışığını, bəlkə bizi görən var. Qorxuram gecələri də əlimizdən alarlar. Qar yağsa heç kəsə demə, qış gəlib yer üzünə. Birdən baharı tutarlar düşüb qışın izinə. Eşitsən ki, bahar gəlib, evdən çıxma bir yana. Nişana dönər sevgilim,
çiçək taxma yaxana. Bu qorxu nə vaxt başlanıb? Əsrin hansı ilində? Söz deməyə söz tapmıram. Bu torpağın dilində. Bizim ilk təqdim etdiyimiz şeirlər Kemal Vaqif Səmədoğlunun belə deyək ömrünün son vaxtlarını təsadüf edən şeirlər idi. Allah şeiri və İlahi yatağın nə sağında, nə solunda yatmaq istəyirəm. Bu şeirlər təbii ki onun xəstəliyindən sonra yaranmış şeirlər idi. Yəni bir çox oxucular bilirlər, Vaqif Səmədoğlunun yaradıcılığı ilə tanış olanlar bilirlər ki, xərçəng xəstəliyindən əziyyət çəkirdi və bu şeirlər də təbii ki, o xəstəliyin ağrılarından sonra yaranmışdı. Amma bir məqam var ki, şeirlərdə nə qədər ağrıları hiss olunsa da, həyatda bir o qədər pozitiv enerji ilə yaşadı son günlərini. Çünki bax, Yazıçılar Birliyinin Aqsaqqallar Şurasının sədri idi Vaqif Səmədoğlu və birliyin 12-ci qurultayında onun çıxışı olur, məşhur çıxışı var, bu internetdə, YouTube-da da var. Orada belə bir... Mən oradaydım. Hə, doğrudan? Bəli. Nə gözəl. Orada belə bir çıxışı var ki, deyir, artıq məndən soruşurlar ki, necə çatdırırsan bu Aqsaqqallar Şurasının iclasını eləyirsən, belə tez-tez keçirirsən. Deyir, artıq çox rahatam. İstənilən yerdə bu iclası təşkil edirəm, istənilən mövzulara toxunuruq. Fəlsəfi, siyasi, ictimai, ekoloji, bütün mövzulara toxunuruq və çox rahat şəkildə istədiyim yerdə mən qərar verirəm ki, bu şuranın iclası harada olsun. Ona görə ki, şuranın bütün üzvləri ölüb və tək sağ qalan mənəm, istədiyim yerdə özüm üçün iclas təşkil edirəm və çox maraqlı belə deyə yanaşması vardı öz xəstəliyi ilə bağlı. Bəli, hətta şeirlərinin birində vurğu eləyir ona ki, xərçən gözümdə var, sən filan şey al gəti. Xatırlayırsan o şeiri, yəqin ki, çatacaq ona. Bir də sənin də həmin qurultayı xatırlatdım, mənim yadımdadır. Rəhmətlik Məmməd Aslanı da ən son orada görmüşdüm. Onu həmişə biz o həlim səsi ilə, belə gözəl, ədəbli, belə danışıq ilə xatırlayırıq axı. Gəl, bir maraqlı bir şeydir bu, heç arada olmayıb, yazılmayıb. Amma bunu deyim, sənin üçün də maraqlılar, yəqin dinləyicilər üçün də. Deməli, qurultay az dramada keçirilirdi, böyük, yəni möhtəşəm bir, yəni çoxlu sayda adamlar, çıxışlar və s. Biz də çəkiliş eləmişdik, foyədə idik, mən durmuşdum orada. Məmməd Aslan gəlir, təbii ki, o məni tanımır, amma mən onu tanıyıram. Gəldi, yaxınlaşdı, qayıtdı ki, ay oğul. Sən bilərsən, buranın orası hardadır. Bəli, o sözlə, yəni bütün o sözdə hər şey bir yana eşitdiyimiz əfirlərdə. Mən onu ondan xatırlayıram. Allah rəhmət eləsin hamısına o kişilərin. Ruhlar şad olsun. Bəli, insan dedim, mən də xatırladım bir xatirəni. Vaqif Səmədoğlunun orada bir, ümumiyyətlə o çıxış özü başdan başa çox gözəl yadda qalan ifadələrdən belə deyək. İbarətdir. Orada bir məqam da var. Yəni öz xəstəliyi ilə zarafat eləyir oradakı. Yəni onsuz da mən bu xəstəliyi ilə bacarmayacağam. Ona görə də hamınızı indidən yasıma dəvət edirəm. Çox belə ölümlə belə deyib orada zarafatlaşır. Və bu da şairin böyüklüyündən, o həyata belə deyək artıq necə yanaşmasından irəli gəlirdi. Təbii ki, Vaqif Səmədoğlu yaradıcılığının elə böyüklüyü də, insan kimi keyfiyyətləri də, yəni onun özünü bir üzə verirdi o bir-iki cümlə ilə belə deyək. Və nəzərə alsaq ki, bax, məsələn, şeirlərinin birində var idi, qürbət nədir? Yəni, o adam ayı özünə ana, günəşi ata bilirsə, məncə o ölümü də elə sevgi ilə, torpağı da ana kimi qarşılayacaq. Və onun üçün ölüm anlayışı bizim, yəni, primitiv formada qorxulu deyil. Onun üçün keçiddir, körpüdür. Və nə bilirik ki, biz Vaqif Səmədoğlu ilə yolun o tərəfində necə rastlaşacaq və orada necə görəcəyik, necə eşidəcəyik onu. Belə. Bir də bir cümləsi də həmişə yadımda qalıb onun. Müsahibələrin birində televiziya kanalındaydı, Dövlət Televiziyasında səhv eləməmsə haqqında bir film, sənədli film çəkmişdilər və orada ona sual verdi jurnalist ki, əgər görüşmək imkanınız olsaydı, indi sən görüşmək dedin o birisi dünyada. Bəli. Və kimdən görüşmək istəyərdiniz? Nizami Gəncəvi ilə yoxsa Füzuli ilə?
Heç düşünmədən dedi ki, Füzuliyim. Jurnalist soruşdu ki, niyə görə Füzuli? Deyir, əşi, Nizami Gəncəvi ilə görüşəcəm. Oturacaq ancaq məsləhət verir. Füzuli ilə görüşəcəm, sevgi məhəbbətlə danışacaq. Çox yadında qalan cümlələrdən biri. Nizamidə onların tərs fərqi var. İndi təbii ki, onun biraz yarı zarafat. Nizamidə çünki o öyüd nəsiyyət var. Bütün ey oğul falan şey falan eləcək. Amma Füzuldə tamam başqa vəsəllərin. Əslində haqq qazandırıram arda. Əla xatirədir əslində, əla xatirədir. Mən istəyirəm elə bu dəqiqələrdə, bu saniyələrdə bizi reklam fasiləsinə ayıralaq və fasilədən sonra yenidən şeirlə davam eləyək. İnsanların hamısı gözəldir. Hamısı. Həmişə yox ancaq. Hər nə uydururamsa, sonradan görürəm olub dünyada. Nə saatın, nə zamanın rəqəmlərinə uyma. Aldanma, qardaşım. Yeni eradan əvvəl yaşayırıq hamımız. Göz yaşı dənizindən tutulan balıq tarix dadındadır. Biz unutmuşuq hər şeyi. Ancaq hər şey Allahın yadındadır. Hər gün 100 kərə irəli sıçramaqdansa, bütün ömrün uzunu cəmi bircə addım kənara atıb bir daş üstə otur. Oturub göy üzünə və yollara bax. Dünyada ən qədim şey göy üzüdür. Ən köhnəlmiş şey yollar. Sarmaşıqlı gecələrdə ay işığı, çiçəklərin, otların arasından süzülər. Vaxt dəyişər sarmaşıqlı gecələrdə ay çıxanda, beşikdə, nənnidə öz gözünlə görərsən mışıl-mışıl yatan nənələri, babaları. Çiçəklər, otlar arasından süzülən ay işığında lay-lay deyə bilərsən körpə olmuş anana, nə keçmişdə, nə indidə, nə gələcəkdə sayrışar ulduzlar sarmaşıqlı gecələrdə. Olan və olacaq qucaqlaşan yerə düşər ay ışığı, ölən və öləcək birləşən yerə. Sifətin nə vaxtı yadımdan çıxıb, tanıya bilmirəm küçədə səni. Sənin sorağınla keçmişəm baxıb, qaytara bilmərəm ölüb gedəni. Dilə gəlsə belə hansı məzardan, soruşa bilərəm necə olmuşsan. Allah bilir səsin gələcək hardan, Allah bilir harda yuva salmışsan. Adam qadir deyil geri dönməyə. Keçmişlə gələcək görüşmür heç vaxt. Keçənə, gələnə, hey deyə-deyə, bir günün içində qurdalanır baxt. Yaddaş qıfıl vurub ötən günlərə, qapı döyə-döyə olmaz yaşamaq. Gecədən bir parça kəsib səhərə, vura bilməz indi şeytan da yamaq. Sabah vaxtın olsa, yada sal məni. Heç olmasa bir səkidən o birisinə keçərkən, qoy üstünə gələn bir maşın səsi unutdursun məni yenə.
mən də yaddaşından çıxıb lənət deyim siqnal səsinə. Gecenin dağınık karanlığından keçip düz denize üz tutur külək. Yelkenler küləklə dolmaq istəmir. Bu külək dənizin nəyinə gərək? Ayrılıq düzündə insan baxtının izləri qurumaz. Suyla dolubdu. Ümid bel bağlamır yenə sabaha. Gələcək elə bil çoxdan olubdu. Bir yuxu dayanıb qapım ağzında. Tozdu astanaya düşüb kölgəsi. Qapını açmağa çağırır məni. Yozulmaz yuxunun kimsəsiz səsi. Bu bağlı dünyanın torpaqlarında bilmirəm nə üçün salınıb yollar. Yaxşı ki, qapını döyən yuxunun səsini batıran dəniz səsi var. Nüşabə üçün. Elə bilirsən sənə deməyə daha sözüm qalmayıb. Üzündə təbəssümünü görməyə gözüm qalmayıb. Bu sən, bu mən, bu torpaq. Elə bilirsən qarşında çökməyə dizim qalmayıb. Sən Allah birdən-birə xəbərsiz görünmə gözümə. Nə keçmişim, nə gələcəyim hazırdır səni görməyə indi. Payıza da düz 4 ay var hələ. İndi gizlənməyə nə arxasında boz yağış yağan bir pəncərəm, nə də sözlərində itə biləcəyim bir şeirim var. Ada kimi 4 yandan açıq, 4 yandan kimsəsiz, 4 yandan arxasısam indi. Azərbaycan indi bir şeir deyəcəm. İstəyirəm sənə bir diqqət eləyəsən, gör oradakı o kimdir. Vaqif sənə doğru belə bir gediş eləyir. Görək bu o kimdir. Ondan ehtiyat eləyirlər. O bizdən uzaq gedərsə, o bizdən yazıq gedərsə, yolunu azıb gedərsə, mənə nə, sənə nə, bizə nə? Torpağa qan hoparsa, torpaq yerdən qoparsa, yeri yellər aparsa, mənə nə, sənə nə, bizə nə? O bura gəlib güləcəksə, oradan bizi güdəcəksə, gəlib gedib itəcəksə, mənə nə, sənə nə, bizə nə? Əslində, biraz müəmmalıdır o
kimdən gedir söhbət? Gəlib bizi görəcək, gəlib bizi. Amma hərə bunu istədiyi kimi əlaqələndirə bilər, yox. Ya da ki, ola bilər ki, ümumiyyətlə, təkcə şairin özünə aid olan bir şeydir. Hə, ola bilsin, Xəzər? Əslində bu şeirdə bilirsən hansı atmosferi hiss elədim. Sanki, bu, belə deyək, insanların həyatına həmişə müdaxil edən kimlərsə olur. Aha. Və indin özündə də var bu, həmişə aktual mövzuda belə deyək. Öz işlərindən çox başqalarının işlərini müzakirə edirlər, başqalarını günahlandırmağa çalışırlar və onlara elə gəlir ki, dünyada ən təmiz, ən günahsız insan onlardır. Ramiz Rövşən demiş, dünyada hamının günahı var, amma dünyada heç kimi günah bu ifadə yadıma düşdü. Və burada da mən elə gəlir ki, Vaqif Səmədoğlu əslində mənə nə, sənə nə, bizə nə deməklə, yəni onlara işarə, yəni onlar öz işində də onlar gəlib həmişə bizə müdaxilə edəcəklər. Amma biz eləməyək, biz bu cür yaşamayaq. Bizə nə, biz həyatımızı yaşayaq. Onlar onsuz da həmişə o üçüncü göz bizim üzərimizdə olacaq. Nədənsə mən belə hiss etdim bunu. Bəlkə o yandıram. Kənardakı o üçüncü göz, deyək onu bu mühakimə eləyən adamlar kimi qiymətləndirsək, onlar nəinki insanların adi rutin həyatına, hətta insanların biraz daha irəli gedib xoşbəxtliyinə mane olmağa çalışırlar. Və məsələn, problemli tərəfi burdadır. Yəni, bir o rutinə mane olur. Deyirsən ki, çaydır da, burada içmərəm, götürüb o biri, məsələn, o biri bir yerdə içərəm, o biri masada içərəm. Bir də var, düpbədüz xoşbəxtliyin özünə mane olmağa çalışırlar. Amma yəqin bu adamlar həmişə olacaq, çünki onlar yəqin belə olmalıdır, düzən belədir. Amma insanlar da o bariyerlərini saxlamalıdır, özlərini həqiqətən bu üç sözü deməlidir. Yəni, mənə nə, sənə nə, bizə nə. Başqa çıxış yolu görsən nənə oxşamır. Ümid edirəm ki, Vaqif Səmədoğlu da bizim düşündüyümüz kimi bu şeirdə o hissləri ifadə eləmək istəyib. Ya da ki, tamam başqa şey. Ola bilər, yəni şair təxəyyülü genişdir. Və nəzərə alsaq ki, o klasik poeziyada çox şeylər var ki, indi-indi məlum olur, kəslində əslində bu nəymiş, kimlərə kim aid olunub. Oxucular, ümumiyyətlə, tənqidçilər, tərcüməçilər belə heç vaxt onu tam şəkildə aydınlaşdıra bilməmişdilər. Amma indi hardasa kimisə qabağına hansısa bir tarixi tutaq ki, nəsə çıxır, belə deyə material çıxır, oradan anlayır ki, sən demə burada filan kəs bunu demək istəyirmiş. İndi hər halda biz daha çansa bəlkə elə bir insanla üz-üzə gələcəyik ki, Vaqif Səmədoğlu bu şeiri həmin insanın yanında yazıb və yaxud ilk dəfə zəng eləyib onu oxuyub ki, belə bir mövzuda şeir yazmışam və filan kəslərə aid etmişəm. Olar, olar. Açılar, bilərik. Mən bu misraları işləndə, bilmirəm, ya mahnı sözüdür bu, ya filmdən, mahnı sözüdür ya da ki, şeirdir. Belə bir ifadə var idi. Mən səni sevirəm, amma bundan sənə nə? Yəni, eşidibsən bundan bağlı, belə bir şey yox. Xatırlamıram hardan. Məsələ, elə ifadələr var. Çox maraqlı gəlmişdi. Salam Sarvanın da bu cür, əgər biraz geçsək, belə bir ifadəsi var idi. Sənə deyiləsi deyil, sənə deyiləsi sözüm. Olur, yaxşı, hər yaxşı faydalar var. Olur hər nə elə. Yəni, kiməsə deməlisən, amma deyilə. Elə ona deyiləsi deyil. Tərəddüddə qalır. Bəli, bəli. Gəl şeirlə davam eləyək, Xəzər. Bəlkə də bir daha yanmaz. İndi sənin o pəncərən. Gündə neçə işıq sönür gözlərimiz görə-görə. Bizim göydə durnaların hər gün qatarı pozulur. Yuxular sona getməmiş, artıq hardasa yozulur. Kimisə qorxu bürüyür, kiminsə titriyir əli. Qaranlıqda duran qaya, qalib ölümün heykəli. Səsdən səsə həyan olmaz, əgər tutulubsa dillər, daha qatar düzə bilməz bizim göydən keçən illər. Bütün pəncərələr yumulmuş gözdü. Bu evlər, küçələr deyilmiş sözdü. Yaralı buluddan yağan yağışlar
günah yumasa da biraz bağışlar. Bəlkə bizdən biraz yan keçər bugün həyalı söyüşlər, doğma qarğışlar və quşlar və quşlar qəfəsə vurğun. İlahi, çox sağ ol, yenə də heysizəm və yenə də yorğun. Sizin bağda yuxu var mı? Yağış yağır mı orada? Bizi qışda şaxta vurdu. Cücərmədik baharda. Keçən yayda çox şey qaldı. 5-10 şehir tar səsi. Yuxunuza heç girir mi körpə uşaq nəfəsi? Dənizdən çox mu uzaqdı sizin bağınız bu il? Payızda kimsəsiz olur, yayda qaynayan sahil. Qapınıza axşamüstü döyən olur mu birdən? Ömür deyəsən tez keçdi, ötən yay olan yerdən. Sakit ötür bu gecədə. Qorxu yox, qorxudan yox. Yatır ən kinli adam da içindəki qəzəblə. Pişiklər də mi yoldaşmır, hürmür bircə köpək də. Yatır sarı dəsmal altda, yiyilməmiş çörək də. Bizə dinləyicilər həm də Vaqif Səmədoğlunun senar müəllif olduğu müəyyən tamaşaları, filmləri xatırladılar. Onların arasında təbii ki, ən məşhurlarından biri Yaşıl Eynəkli Adam tamaşasıdır, televiziya tamaşasıdır. Və bu barədə sən danışa bilərsən, Kamal, çünki birbaşa sənin sahənə aiddir. O, uşaqlığımızın xatirəsidir, hamımızın sevə-sevə, hətta frazalarını yadımızda saxlayırdıq. Məncə, bizim ədiblərin, şairlərin bir çoxunun kino ilə də bağlılığı var. Yəni, götürək Dədə Qorqudda, Anardan, məsələn, Baba Vəzirovun kino ilə bir bağlılığı var idi. Ramiz Rövşən. Ramiz Rövşən yenə senarist kimi. Yəni, bir çoxunun kino ilə bir məhrəmliyi var. Bu, ədəbiyyatla kino bir anlamda yaxşı mənada çulğalaşıb. Vaqif Səmədoğlunun pyesləri də var idi. Teatr üçün də yazırdı, teletamaşalar üçün də səhnələşdirmələri var idi. Mən elə onu da ən son görməyim, onu ən son belə canlı izləməyim də olub, Generalın Son Əmri tamaşası var idi. Bən. Akademik Milli Dram Teatrda və ən son görüşüm, görməyim o olub. Vaqif Səmədoğlu, onda artıq son zamanları idi, son illəri idi. Artıq səhhətində, yəni bütün halı ilə hiss olunurdu yorğunluq, o artıq necə deyirlər, sözünü deyib, bitirib getməyə hazırlaşan bir adam əhvalı. Amma mən ümid eləyirəm ki, Xəzər, bax, bizim cəmiyyətin bir yaxşı, necə deyim, belə damarlı bir mütəxəssisləri olsun şeirdə, olsun ədəbiyyatda, nə bilim kinoda, bu olub. Müəyyən zaman kəsində, məsələn, sapmalar olub, yaxud nələrsə yerində olmayıb. Məsələn, indi bəzən dinləyicilər gilə eləyirlər də, ya insanlar ümumiyyətcə ki, kino zəifliyi filan beşmək. Amma məncə, bax, bizim yenə biz toparlana biləcəyik və məncə Vaqif Səmədoğullar da, yəni Məmməd Aslanlar da, Ramiz Rövşənlər də yenə də doğulacaq və doğulur və bizim kino, bizim mədəniyyət, bizim şeir, poeziya və yenə də öz əlvan zamanına yetişəcək, qovuşacaq. Əslində bu da birbaşa onunla bağlıdır ki, bu adını çəkdiyin şairlərə mütləq gənclər
250 yapışmalıdır bu insanlardan. Nəinki onlardan uzaq düşmək. Çünki onlardan uzaq düşdükcə inanmıram ki bizdə haçansa bu cür əzəmətli yazarlar, yazıcılar, şairlər yenidən meydana gəlsin. Çünki bu insanlar özü Azərbaycan poeziyasında belə deyək, dünya miqyaslı əsərlər ortaya qoymuş insanlardır ki, biz bunlardan örnək götürməliyik. Başqa, yəni bunları inkar etməklə, bunlardan uzaqlaşmaqla heç bir nəticələr əldə edə bilmərik. Məsələn, bu generalın son əmri tamaşasında bir ifadə var ki, bütün demək olar ki, o tamaşaya baxandan sonra mənim yaddaşıma həkk olunmuş ifadələrdəndir və çox təsirli bir izi var məndə. Belə bir ifadə idi ki, dünyada hər fəsildə bar verən yeganə ağac dar ağacıdır. Bu ağır məsələdir. Bəli, burada bir məsələyə, yəni bir cümlə ilə necə bir təsir izi qoymaq olar? Yəni gənclər, düşünürəm ki, də biz özümüz də bu bir sətirlə hansısa bir məsələyə, indi o məsələyə çox toxunmaq istəmirəm. Necə bir yanaşma olmalıdır, onu düşünüb özlərində bilə bilərlər ki, bizim Vaqif Səmədoğlu necə böyük dünya miqyasında bir şair və yazıcı idi. Çox qəribədir Xəzər, bax bu dar ağacı var ha. Görübsən dar ağacı haradasa? Canlı? Bəli. Yox. Yəni canlı deyilir, danışıb elə bir yad bildimiz. Yox, niyə dar ağacı ilə danışan şairlərimiz də var bizim. Hə, salam dar ağacı, əleyküm. Yox, mən elə deyim, yəni bildiyin dar ağacı, bax, çox vahiməlidir. Deməli, illər öncə Nazim Hikməti mən ziyarət niyyəti ilə Ankara'da olanda Nazim Hikmətin yatdığı bir Talatbaşı bulvarında bir cəzaevi də, Ulucanlar cəzaevi, oranı muzey kimi qoruyurlar. Orada Azərbaycan əsilli adamlar da var idi, hansı ki şeirlə məşhur olan, məsələn Yılmaz Güneyin, Türkiyənin məşhuru kanalan rejissorunun o vaxtlar 82-də, onun yatdığı həmin o türmədir, məhbəsdir, Nazim Hikmət də orada olub. Mən getdim bir-bir onların əşyaları, özləri, yataqları və s. və bir də orada dar ağacı gördüm, Xəzər təsəvvür elə, o dar ağacında 26 nəfər asılıb. Sadəcə durursan yanında, yəni vahimə səni basır, çünki o qədər hekayələri var və bir də orada yazılıb, məsələn, filan kəsin dar ağacına yaxınlaşmazdan öncə darağını, saqqalını daradığı darağ, nə bilim, nəyini, nə. Və bir də orada asılan adamı çox bir vahiməli bir şeydir dar ağacı və bir də indi şükür ki, dar ağacı, rəsmən dar ağacı yoxdur, amma Vaqif Səmədoğlunun yaşadığı illərdə də bu və ya digər formada o dar ağacı dumanın arxasından görünürdü. Rəsmən olmasa da qeyri-rəsmi var idi o dar ağacı. Bax, o son sözlərlə bağlı sən yaxşı xatırlatdı mənə. Vaqif Səmədoğlu da var ki, ömrünün sonlarına yaxın yenə bir zarafat, yenə bir ifadə işlədir. Və Vaqif Səmədoğlu deyir ki, ömür boyu, ömrümün sonuna qədər ölümün nə demək olduğunu araşdırdım ki, ölüm nədir ümumiyyətlə, bu nə olan şeydir və heç vaxt cavab tapmadım, amma indi biləcəm onu birazdan ki, bu ölüm nə deməkdir. Bir dənə ona təəssüflənirəm ki, bunu sizə deyə bilməyəcəm. Kaşko dünyadan zəng eləmək olardı, belə bir yeni zarafat eləyir öz o son məqamlarında belə. Bu baxımdan amma ölüm çox sirli şeydir, yox, çox maraqlıdır. Çox maraq, yəni ən statussuz adamı düşünək, yəni ən belə hətta ən pis adam deyək. O ölür, amma öldüyü andan etibarən onun üçün bütün həqiqətlər bəyan olur. Pis, yaxşı artıq onun məsələsidir, yəni o tərəfdə onun üçün necə olacaq, amma o tərəf nədir, necədir, yəni onun üçün bütün həqiqətlər bəyan olur bu tərəfdə olan ən ağıllı adamlar üçün isə yenə də o şey qapalıdır. Amma ölüm mövzusu belə deyək, indi çox istəmərəm bunun dərinliyinə gedək. Bizdə kitab-ı dədə qorunda belə dediyi. Məsələn, hə, yəni bir ifadə var ki, düşünürəm, onun özü də həmişə bizim yaddaşımızdakı gəlimli, gedimli dünya, sonucu ölümlü dünya. O vaxtdan hamı bu barədə düşünüb və hamı üçün sirli olaraq qalıb və yəqin ki, heç vaxta belə tam mənasında ifadəsi olmayacaq o anların. Hər halda amma insan Son anda bütün insanlar onu dadacaqlar və biləcək. Belə dəhşətli çıxışlar lazım deyil. Reklama keçək, sonra şeirlərlə davam eləyək. Bu söhbətin ardından mütləq reklam. Adımı nə inirsən? Adsız bir insan qalmaq istəyirəm.
Bu qədər öz adı olan bitkilərin, şeylərin, adı olan ayların, günlərin arasında. Nə fərqi canım, nə millətdənəm. Qarabuğdayı bir insan oğluyam. Zəncidən xeyli bəyaz. Norveç balasından 100 qat tünd. Baş dolandırıram. Neçə xalq, neçə millət. Bir də 5-10 dəniz arasında. İşim gücüm sən bilmədiyim bir dildə, bu dilin xəbəri olmadan şeirlər, nağıllar yazmaq. Yox, onu da bilmirəm. Bəlkə burada həsrət içində, bəlkə buranın həsrəti ilə gedəcəyəm dünyadan. Günahlarımı qana-qana, günahlarımı dana-dana, bu çıxılmaz ikilikdən bəzən od tutub yana-yana, bəzən də üşüyüb dona-dona, üz tutub yalvarıram sənə ilahi. Boş vaxtın olsa, yolun düşsə bu yana, heç olmasa ayaq üstü bir baş çək Azərbaycana. Qadan alım, stansiya rəisi. Doğrudan mı qatarların da vaxtında gəlib getməyi Allahdan asılıdır? Axı mən də Allah bəndəsiyəm. Tələsirəm o dənizin sahilinə yaman. Stansiya rəisi. Axı Allah yaxşı bilir, məni kim gözləyir orada? Mən cəhənnəm, yıxma bütün dərdlərimizi Allahın üstünə. Qoy minim, qoy gedim bu qatarla, stansiya rəisi. Öz gecikən qatarını gözləyə bilməz 45 yaşında adam. Məhəbbətə yubanmaq olmaz bu yaşda, stansiya rəisi. Kaş bir dünya olardı bu dünyada. Kaş bir şəhər olaydı, şəhərdə kaş bir küçə, kaş bir gecə olaydı. Kaş bu gecə üstündə bir göy üzü olaydı. Oradan kaş bir yağış yağardı damla damla. Əynimdə babat plaş, başımda rahat papaq. Gedəydim bir küçə ilə, gəzəydim bir şəhərdə, bu dünyadan keçəydim. Yenə həyata qaytarmaq istəyirəm köhnə dostları. Xatirəmdə külə dönmüş ötən günləri dirildib, keçirtmək istəyirəm yenə metropol restoranının qapısından. Aman Allah, necə tanışdı mənə bu sözləri yazan əl. Bir-iki həftə yaşayıb o günlərdə yenə bu evə qayıtmaq istəyirəm. Kömək umuram o köməksiz zamandan. Ancaq bir-bir getdi o köhnə dostlar. Kimi qapıdan, kimi özündən,
kimi yadımdan çıxıb. Qızmar daş üstə gürzə. O bekar, mən bekar. Gəl bir iş görək ilan qardaş. Sən məni çal, mən də ölüm. Yayı hədər yaşamayaq. Nə deyə bilərsən mənə? Onsuz da biləndə hər şeyi bilirəm. Bilməyəndə öz adım da qəribə. Uzaq bir səs kimi səslənir qulağımda. Dünyanın hansı sirrini aça bilərsən mənə? Hamısı dünyanın özündən əvvəl açıldığı halda. Özü də ömrün hər anı sirlə gəlib, sirlə gedən bir dünyada. Bilirəm, bu tində birinin ürəyinə bıçaq girəndə, o biri tində ana bətnindən ağlaya-ağlaya bir uşaq çıxacaq. Və neçə ildən sonra o uşaq da ya bu tindən sakitcə keçən, ya da əlində bıçaqla duran olacaq. Demə, bir söz demə, nə deyə bilərsən mənə? Xəzər gəlib çatdıq saatın sonuna və şeirləri yenə dedik, müxtəlif səpkili şeirlər. Yəqin ki, dinləyicilərə də bunun əhvalı təsir elədi, çünki hər şeirin bir halı var idi, şirinliyi var idi, öz hekayəsi var idi. Və sabah da yenə çox gözəl şeirlər oxuyacaq. Çünki hələ biz cəmi bir kitabdan oxuyuruq bu şeirləri. Vaqif Səmədoğlunun digər bir kitabı var ki, orada da mükəmməl şeirlər var. Sabah həmin kitabdan da oxuyacaq. Bir də bir kitab demiş bir məqamı qeyd eləmək istəyirəm ki, Vaqif Səmədoğlunun həyat yoldaşı Nüşabə xanımın bu yaxınlarda Mən Sənin Yuxunam adlı bir kitabı işıq üzü görüb. Orada Vaqif Səmədoğlu ilə bağlı öz xatirələrini, yaşadıqları, yaşamadıqları, xəyalən yaşadıqları daha doğrusu gözəl məqamları qeyd ediblər həmin kitabda. Kim istəsə, şəhərin demək olar ki, bütün kitab mağazalarında var, əldə edə bilərlər, maraqlana bilərlər. Kitabın adı necə idi? Bir də Mən Sənin Yuxunam adlı kitab. Və bunu da nə üçün qeyd edirəm? Yəni, Vaqif Səmədoğlu yaradçılığı ilə, həyatı ilə bağlı daha geniş məlumatlı olmaq üçün mütləq həmin kitabı əldə edib oxumaq lazımdır. Təbii ki, kim istəsə bunu əldə edib oxuya bilər. Belə, məncə dinləyicilər istəsələr o kitabı da əldə edirlər və oradan bir çox maraqlı mətləblərlə tanış olarlar. İndi isə biz dinləyicilərə yenə bir musiqi təqdim eləyirik və sabaha qədər sağollaşırıq.